Bir haftadır gideceğim, gelen usta.
Salam herkese. Sesim gelir mi? Bəli, gəlir. Təəssüf ki, kamerada yaşanan problemə görə kameranı qoşa bilmirəm. Amma artıq arasında təxminən 41 nəfərdir. Tədricən də düşünürəm ki, uşaqlar qoşulacaq. İnternet biraz zəifdir, ola bilər ki. Hamınızı bir daha salamlayıram. Ceyhun doktor sizi də. Çox təşəkkür edirəm ki, bugünkü görüşümüzü, təklifimizi qəbul elədiniz, vaxt ayırdınız bizim üçün. Uşaqlara sizin haqqınızda qısa bir məlumat vermək istəyirəm. Ondan sonra da artıq suallarımıza keçid ala bilərik. Bugünkü bizim 9-cu görüşümüz Neyra Cərrahla, hal-hazırda Almanya'da təhsilini davam etdirən Neyra Cərrah Ceyhun Fərzulayevlədir. Ceyhun doktor bakalavr təhsilini Azərbaycan Tibb Universitetinin fərqlənmə diplomu ilə bitirmişdi. Sonra isə tıbda uzmanlıq sınavını qazanıb Marmara Universitesi Tıbb Fakültəsində ortopediya və travmatologiya ixtisasında oxumuşdu. Lakin daha sonra rezidentura təhsili üçün Almaniyaya neyrocərrahiyyə sahəsinə daxil olmuşdu və hal-hazırda Universitet Klinikum Gießen und Marburg'da asistent doktor olaraq təhsilini davam etdirir. Və səhv edirəmsə, bundan başqa Ceyhun Fərzulayev Göttingen Universitetində doktorluq dissertasiyası üçün elmi tədqiqat işlərini aparır. Hər hansı bir suallarınız yaranarsa chat bölməsinə yaza bilərsiniz və ya mikrofonunuzu yandırıb da sualları verə bilərsiniz. Sözü vermək istəyirəm sizə, doktor, eşidirsiniz bizə? Doktor? Ceyhun doktor, sesim gelir size. Doktor, indi gəlirsiniz? Nəsə texniki bir problem yaranıb, qoşulmağa çalışır həkkimiz. Biraz gözləyək.
Doktorin değiştirdikse sesimizi. Geldir. Ali koşuldu. Sesiniz gitti. Salam. Salam doktor, salam. Bayağıların sizin hakkınızda kısaca məlumat verdim. Sizi də salamladım. Bir daha salamlayıram sizi. Bir daha çox sağ olun ki təklifimi qəbul elədiniz. Yaxşı gəlin. Buyurun. Sizə təşəkkür edirəm. Təşəkkür edirəm. Mən ümumi məlumatı verdim sizin haqqınızda, bakalavr, rezidentura təhsilinizi, həm Türkiyədə travmatologiya başladığınızı, sonra Almaniyaya gəldiyinizi, belə bir məlumat verdim. Əgər hal-hazırda suallar varsa, artıq chat bölməsinə yaza bilərik, çünki texniki problemlər artıq düzəldi. Təbii ki. Necə lazımdırsa, o formada sualları yaralda bilərsiniz. Yenidən qoşulan iştirakçılar üçün nəzərə yenə xatırlatmaq istəyirəm ki, bugünkü görüşümüz neyrocərrahiyyə üzrə təhsilini davam etdirən doktorladır. Və mənə bir sual artıq gəldi. Gözlənilən bir sualdır doktor. Niyə travmatologiya sahəsini bıraxıb neyrocərrahiyyə sahəsinə keçdiniz? Bu biraz Almanya'nın təhsil sisteminə bağlı olan məsələdir. Yəni Almanya'da, Türkiyədə biraz fərqlidir. Yəni Türkiyədə travmatoloji və ortopediyalar, ortopediyada işləyən həkimlər sadəcə ətrafların qırıqları və onurğanın qırıqları ilə məşğullar. Almanya'da sistem biraz fərqlidir. Ortopedi və travmatoloji, həmçinin baş beyin travmaları, döş qəfəsi travmaları və qarın travmaları daxildir. Və spektrum çox daha genişdir. Yəni o səbəbdən, yəni o xoşuma gəlmədiyinə görə və daha doğrusu Türkiyədə o sistemə uyğunlaşmadığıma görə onu buraxaraq neyrocərrahiyyəyə keçdim. Yəni əsas səbəb bununla bağlıdır, amma biraz daha şəxsi problemdir. Bəs təhsil baxımından sizə daha rahat gələn Almanya təhsili idi mi, Türkiyə təhsili idi mi? Yəni hansı təhsil daha uyğundur məsəl üçün, məs neyrocərrahiyyəyə görə və ya digər sahələrə görə? Bu sual biraz cavab tək, yəni bu
məsələ haqqında çox danışmaq olar. Yəni tək bir cavabla cavab almaq çətindir bu sualı. Çox böyük məsələdir. Yəni fundamental olaraq çox böyük fərqli sistemlərdir. Yəni Türkiyənin təhsil sistemi ilə Alman təhsil sistemi çox fərqlidir. Türk təhsil sistemi daha çox Amerikan təhsil sisteminin bir davamı deyə, yəni onun bir kopyası deyə, amma Alman təhsil sistemi isə özünün ayrıca yolu olan bir təhsil sistemidir. Hansı yaxşı, hansı pis demək çətindir, hər ikisi yaxşıdır. Yəni mən istər Türkiyə gedən hazırlaşan tələbələr olsun, istər Almaniyada olsun, hər ikisinə məsləhət görürəm. Yəni heç yəni çəkinmədən hər iki ölkənin təhsil sistemini məsləhət görərdim. Burada sadəcə təhsil məsələsi deyil, sosial məsələnin sosial tərəfi var. Almaniyanın yaşayış, həyat, sosial cəmiyyətin quruluşuna Türkiyədəki tam fərqlidir. O insandan insana kimin xoşuna gəlir, kimin xoşuna gəlmir, o da fərqlidir. Yəni bir mənalı olaraq cavab vermək çox çətindir. Amma dediyim kimi hər iki, istər Türkiyədə, istər Almaniyada öz üzərində işləyən, çalışan həkim gələcəkdə çox yaxşı, istənilən sahədə olsun, çox yaxşı həkim ola bilər, çox yaxşı mütəxəssis ola bilər. Onu deyə bilərəm. Bəs belə bir fikir var ki, cərrahiyyə ixtisaslarının daha yaxşı Türkiyə öyrədilir. Çünki orada praktika da çoxdur, pasiyent də çoxdur və həkimə, yəni rezidentə icazə tez verilir hansı bir müdaxilə eləmək. Almaniyada bu vəziyyət necədir? Almaniyada məsələ ondadır ki, almanlar təhsil sisteminə biraz daha əsasdan yanaşırlar, bazadan yanaşırlar. Yəni istər neyrocərrahiya olsun, istər urologiya olsun, istər ortopediya olsun. Bu insanlar təhsilə yanaşanda ilk illərdə 1-2 il, ümumən 1-2-ci və 2-ci il common trunk gedir burada. Yəni ixtisasının aslı olmayaraq bütün rezidentlər bütün ümumi cərrahiyyə prosedurlarını bilməlidirlər. Almanlar buna çox ciddi önəm verirlər və bu məsələdə bir neçə il itirilir. Yəni kiminsə nəzəri baxımından olaraq itirilmiş illər kimi hesablana bilər, amma digər tərəfdən də bu həkimlər ixtisasına asılı olmayaraq ümumi cərrahiyyə daha yaxın olurlar. Onları bilirlər. Yəni neyrocərrahi olaraq belə deyim, mənim 1-2 ilində intensiv terapiya şöbəsində plevra toraks drenajları da qoymuşuq, intubasiya da eləmişik, traxeotomiya, yəni neyrocərrahi ilə əlaqə olmayan ümumi cərrahi prosedurları hər kəs edir. Yəni burada 1-2 il itirilir. Amma ondan sonrası proses də Türkiyədən biraz daha uzun çəkir. Niyə uzun çəkir? Çünki burada Alman cəmiyyətinin, almanların təhsil səviyyəsi, ümumi olaraq insanların dünya görüşü nisbətən yüksək olduğuna görə və onların da yəni Türkiyədəki kimi həmin məsələn yeni bir asistan başladı, buna əməliyyat verim və ya öz başına nəsə eləyim. O olmur. Daha ehtiyatla yanaşmağa məcbursan, hər kəs xəstələrlə, çünki xəstələrin bilgi təhsil səviyyəsi yüksək olduğuna görə, əgər bir komplikasyon, bir şey problem olsa da daha çox ciddi problemlər yarada bilər. Ona görə bu proses nisbətən uzun çəkir. Amma dediyim kimi, Almaniyada da çox yaxşı, xüsusən neyrocərrahiyyə sahəsində çox yaxşı həkim olmaq üçün, yaxşı mütəxəssis olmaq üçün çox gözəl şans var. Çünki neyrocərrahiyyə bütün cərrahi bölümlər arasında ən çox elmi texniki tərəqqi gərəkdirən bölümdür. Yəni bunun aparaturası, diaqnostik metodları, əməliyyatlarda istifadə olunan aparatlar çox bahalıdır. Yəni bunu da almaq üçün pul lazımdır. Bu pul da hardadır? Məlumdur ki, inkişaf etmiş ölkələrdədir. Onlardan biri Almaniyadır. Mikroskop, məsələn, bir mikroskopun orta qiyməti 2 milyondur. Ondan başqa softwarelar var, proqramlar var. Onlar hamısı çox ciddi maliyyə gərəkdirir. Yəni, belə deyək, Türkiyədən 3-5 il bəlkə biraz daha proses yavaş gedə bilər, amma sonunda əgər bunu istəyirsənsə, bunu bu işə həvəs göstərirsənsə, sonda çox yaxşı bir mütəxəssis olmaq mümkündür. Amma istədiyiniz praktiki vərdişləri orada əldə edə bilirsiniz, yəni orada icazə olur, imkan da olur. Təbii ki, yəni Almaniya Türkiyədən fərqli olaraq, Türkiyədə bir standartlaşdırılmış sistem var yəni, və pasiyent sayısı çox olduğuna görə istənilən asistan, asistent
yəni o qədər çox xəstə var ki, istənsən girirsən, əməliyyat edirsən. Almaniyada bu biraz fərqlidir. Almanlar biraz daha bunu fərdiləşdiriliblər. Yəni insanın istəyinə bağlı olaraq verirlər. Yəni çox asistentlər var ki, Almaniyada. O insanlar fikirləşir ki, məsələn, mən gələcəkdə sadəcə asistent olaraq qalıb işləmək istəyirəm. O insanlar asistent kimi işləyirlər. Yəni çox əməliyyatlara girmirlər. Amma fərdi olaraq kiminsə çox marağındadırsa, kimsə özünü çalışdırmaq istəyirsə, ona da yol açılır. Amma klinikadan klinikaya çox böyük fərq var. Yəni, kiçik klinikalardan universitet klinikası arasında çox böyük fərq var. Əməliyyat spektrumda çox böyük fərq var. Əməliyyatların verilməsində, yəni asistana imkan yaradılmasında fərq var. Şeflərdən fərq var. Yəni, çox individualdır Almaniyada. Yəni, bir klinika ilə digər klinika arasında çox böyük fərqlər olması mümkündür. Amma Türkiyədə o fərq yoxdur. Çünki standartlaşdırılıb. Və bütün klinikaların təhsil sistemi, yəni Türkiyədə aşağı-yuxarı eynidir. Amma Almaniyada bunu demək mümkün deyil. Yəni ona görə ola bilsin Almaniyada hər hansı bir klinikada işləyən asistan şikayət edə bilsin, mənə əməliyyat vermirlər. Digərində işləyən çox məmnun ola bilər ki, o çoxlu əməliyyat edir. Yəni mümkün olar. Bəs hər iki ölkənin elə bir imtahanını verən insan kimi hansısa daha çətin gəldi və ya hər ikisinə hazırlaşma müddətiniz, proses, yəni ümumiyyətlə necə getdi, qəbul prosesləri, o haqda da tələbələrə məlumat verə bilərsinizmi, zəhmət olmasa? Bu imtahanları müqayisə etmək mümkün deyil, çünki Türkiyədəki olan TUS-da uzmanlıq sınavı məlum ki, çox böyük, Türkiyədə desə kapsamlı bir sınavdır, yəni teoriyadan tutmuş, praktikadan, yəni biz onu 2 il ərzində hazırlaşdıq və həqiqətən çətin imtahandır, çox çətin imtahandır. Almaniyadakı imtahan o deyil, Almaniyadakı aprobasyon prüfung deyildi, aprobasiya imtahanı. Bu daha çox praktik suallar və nisbətən də az çox teorik suallar üzərində qurulmuş bir imtahandır və o imtahan da test üsulu ilə deyil, siz məsələn bir klinikaya gedirsiniz, və orada çalışan praktik həkimlər, yəni professor ola bilər, doçent ola bilər və ya doktor, mid fərq etməz. 2 nəfər və 3 nəfər sizdən imtahan götürür. Yəni sizə bir pasiyent verirlər. O pasiyentin üzərində siz palpasiya, perkusiya, yəni ümumi tibbi minimal müayinə metodlarını tətbiq edirsiniz. Anamnez toplayırsınız. Ondan sonra gəlirsiniz, oturursunuz və o professor və ya doçent sizə sualları verir. Bu da sırf belə deyək, praktik suallardır və ya biraz da teoriyadan da suallar verilir, amma bu çox Türkiyədəki qədər TUS-da uzmanlıq sınavında olduğu kimi ağır mikrobiologiyanın dərinliklərindən olan, anatomiyanın dərinliklərindən olan suallar deyil. Çünki o insanlar dediyim kimi onlarsa sırf praktik həkimlərdir. Ona görə bu imtahanların ağırlıq dərəcəsində müqayisə edilməz. Təbii ki, Türkiyədəki TUS-da uzmanlıq sınavı çox-çox çətin sınavdır. Amma Almaniyada ki, bu imtahanın, aprobasyon imtahanın məqsədi də o deyil. Yəni, Türkiyədəki TUS-da uzmanlıq sınavı ilə eyniləşdirmək deyil. Burada sadəcə sizi yoxlayırlar ki, bəli, siz diploma almışsınız, sizin bu ümumi və ya minimal tibbi bilikləriniz Almaniyada universitet bitirən, diplom alan bir tələbə ilə eynidir, yoxsa yox. Yəni, sırf sual budur. Ona görə bu daha asandır. Sadəcə Almaniyada ki, çətin tərəf Alman dilidir. Yəni, Alman dili yaxşı olan, kifayət qədər yaxşı olan və tibbi bilikləri orta səviyyədə olan istənilən asistent, istənilən həkim bu imtahanı rahatlıqla keçə bilər. Bəs, doktor, Almaniyada həkim ehtiyacı əvvəlki kimi çoxdurmu? Yəni, deyirlər ki, iş tapmaq əvvəlki illərdə daha asandı, indi biraz daha çətinləşib. Elədirmi indi də? Yenə iş tapılır. Yəni, yenə də tələb var. Yenə də yəni, arada internetdə girib baxıram. Yəni, axtarılır. Yəni, ixtisasdan ixtisasa dəyişir. Məsələn, oftalmatolog kimi, lor həkimi kimi, üç sənə cərahiyyəsi kimi ixtisaslar neyra cərahiyyəni ora daxil etmək mümkündür. Nisbətən az tapılır, az yer var, yəni almanların özləri isə az var. Nisbətən ortopediya, travmatologiya, ümumi cərahiyyə, psixiatriya, daxili xəstəliklər, anesteziologiya kimi sahələrdə yenə həddindən artıq çox yer var. Yəni Almaniyanın bu boşluğu hələ doldurulmuyor.
Onu deyə bilərəm. Aha, bəs o məhz Almaniyanı bitirdikdən sonra, yəni hər yerdə çalışa bilərsiniz də həkim kimi, həm yəni Avropa ölkələrində və ya dönüb burada daha asanlıqla çalışa bilərsiniz, düzdürmü? Bəli, yəni o nöqtəyə gəlmək istəyirdim. Yəni sual çox gözəl sualdır. O Almaniyanın ən üstün tərəflərindən biri Almaniyanın təhsil sisteminin ondan ibarətdir ki, siz burada yaşayırsınız. Əgər 5 il, 6 il 6 ildən sonra vətəndaş, yəni müraciət etsəz Alman vətəndaşlığı ala bilirsiniz. Almasanız belə Almaniyadan hər hansı bir daha yaxşı belə universitet klinikasından aldığınız diplom sizə həyatınız boyu yaşıl bir işıqdır. Yəni təkcə Almaniya arasında deyil, ya Alman dilli ölkələr arasında, yəni Alman vətəndaşı olarsanız İsveçrədə belə, həmçinin Avstriyada heç bir problemsiz işləmə şansınız var və həmçinin bütün Avropa Birliyi ərazisində. Təbii ki, indi burada dil məsələsi var, yəni fransız dilini öyrənmişsinizsə Fransada işləyə bilərsiniz və ya İsveçdə, Danimarkada o ölkələrin yerli dillərini bilirsinizsə. Bundan əlavə bir çox dünya ölkələri də Alman diplomunu birbaşa tanıyır və ya yüngül bir imtihanla keçib digər bir ölkələrdə çox rahatlıqla işləyə bilərsiniz. Yəni bu saatda məsələn Almaniyada təhsilini, rezidentura təhsilini bitirib, xüsusən körfəz ölkələrinə, Qatar, Birləşmiş Ərəb Əmirlikləri ölkələrə gedən çoxlu sayda həkimlər var. Yəni marş çox yüksəkdir. Sadəcə Almaniyada bitirmisiniz, Alman vətəndaşısınızsa çox daha rahat, heç bir imtahansız, problemsiz o ölkələrdə işləyə bilirsiniz. Yəni Azərbaycanda da eyni formada işləmək mümkündür. Yəni vətən bir təbii ki, istəyənlər olacaq geri qayıb işləməyə. Azərbaycanda da mümkündür. Türkiyəni deyə bilmərəm. Amma zaten Almaniyadan bitirib Türkiyəyə qayıtmaq çox insan düşünmürəm ki, olsun. Bəs doktor, ümumiyyətlə Almaniyaya getdiyin zaman hansı çətinliklərlə üz-üzə qaldınız? Almaniyanın belə deyək, birinci məsələ təbii ki, dildir. O dil bariyeri Türkiyədə yoxdur və ya çox azdır. Yəni, 1-2 ay Türkiyədə yaşayıb Türk dilini uyğunlaşmaq mümkündür. Amma Almaniyada o proses biraz daha uzun çəkir. Yəni, ilk illərdə 1-2 il insan o dil problemini hiss edir. Amma bu problem davam edir. Yəni, yavaş-yavaş düzəlir. Amma yəni, bir neçə il keçsə də o dil problemi qalır. Və bir digər tərəfdən Alman cəmiyyətinin qapalı cəmiyyət olmasıdır. Yəni türklər bizlə belə deyək də eyni çox yaxın millətlər olduğuna görə bizim onları inteqrasiya etməyimiz problem deyil. İstiqanlı millətdir, açıq millətdir. Amma Almaniyada bu deyil, bu formada deyil. Almanlar təkcə xaricilərə qarşı deyil, özlərinə qarşı da nisbətən qapalıdırlar və dostluq qurmaq, inteqrasiya etmək, Almanlarla qaynamaq, qarışmaq çətindir. Yəni bir Azərbaycanlı isə çox çətindir belə deyək. Yəni ona görə ilk illər biraz tənhalığı hiss edirsən və bu iş prosesində də özünü göstərir. Əsas problem məncə budur. Yəni ümumilikdə buradan gedəndə B2 sertifikatı ilə gedirlər tələbələr. Yəni amma bu yəqin ki yenə də yetərli olmur tibbi terminologiyanı tam başa düşmək üçün. Siz də bu problemi necə yəni özünüzdə necə hiss elədiniz bunu? B2 düzdür. B2 mən də B2 sertifikatı ilə getdim, amma mən o vaxt gedəndə 2015-ci ildə işə başlayanda İşə başlandığınız bütün klinikalarda demək olar ki, onların özlərinin xarici həkimlər üçün bir şey var. Kurs təşkil edirlər, inteqrasiya, ya inteqrasiya kursu olur, ya tibbi almanca kursları olur. O kurslara qatılırsınız və gündəlik işləyirsiniz, epikrizləri yazırsınız, ondan bir sözə işləyirsiniz, bundan bir sözə işləyirsiniz, belə deyək, tibbi terminlər. Onlar oturur. Yəni, tibbi terminlərlə əlaqəli demək olar ki, çox problem yoxdur. Yəni, düz Almanlar öz terminlərini işlədirlər, amma orada mən ciddi problem görmürəm. Yəni, bir neçə ay, əgər o klinikaların təşkil etdiyi kurslara qatılırsınızsa, mən məsələn elə oldu, B2-nə getmişdim, ondan sonra klinikanın pulsuz təşkil etdiyi kurs vardı.
səhv etməsə 4 ay ora getdim. Ondan sonra onun da üzərindən özümdə biraz çalışdım və C1 sertifikatı aldım. Yəni əslində 4 il müddətində, rezidentura müddətində bu dili həkimlik səviyyəsində öyrənmək olur da tam sərbəst. Bəli. Yəni mən hal-hazırda 4-cü ilindəyim. Yəni o 4-cü il neyrocərrahiyyənin 4-cü ilində və bir il daha əvvəldə ortopediyədə işləmişəm və 5 il deyək. Yəni hal-hazırda ciddi bir çətinliyim olduğunu demərəm. Və təbii ki, mən dil öyrənmə qabiliyyətim çox belə aşırı yüksək deyil. Məndən çox daha yaxşı danışanlar var. Amma çox da zəif danışanlar var. Yəni bu şəxsi şeydir, amma yəni 4-cü ildə, 5-ci ildə, yəni 6-7 il, 10 il, yəni 10 ildən sonra, yəni təbii ki 10 il az müddət deyil, amma 10 il Almaniyada çalışmış bir həkimin artıq danışığını Almandan ayırmaq adətən çox da çətin deyil. Burada aprobasiya və EPSP imtihanından çox suallar gəlir. Yəni, belə bir fikir var ki, müxtəlif əyalətlərdə bu imtihanı vermək biraz çətindir, haradasıdır, biraz hasantdır, haradasıdır. Bununla bağlı nə deyə bilərsiniz? Siz özünüz hansı əyalətdə ümumiyyətli imtihan vermişsiniz? Fərq var mı? Yəni, belə bir məlumatınız var mı? Bəli, mən Fach Sprachprüfungu Niedersachsen'da, aprobasyonu da Niedersachsen'da vermişim. 2015 ve 2007. ilde, 2007. ilin Mart ayında verdim. Niedersachsen en bürokratik eyaletlerden biridir. Yani hal-hazırda da elədir. Ve hal-hazırda ben Hessen'deyim ve Hessen'de yeni formada en bürokratik landlardan biridir. Yani bütün sənədlərin toplanması, burada hal-hazırda bir sual da vardı. O sual da cavab vermiş olum. Bütün sənədlərin toplanması bu imtihana girmək və işə başlamama qədər məndə 6 ay çəkdi. FSB imtihanı 6 ay çəkdi. Aprobasiyaya başvurdum, müraciət elədim. Orada da 6-7 ay, yəni imtihana qədər vaxt çəkdi. Amma orada tələsəcək bir yer yoxdur. Çünki 2 il insana vaxt verirlər, yəni hazırlaşmaq üçün. Yəni, Niedersachsen'da çətindir, Hessen'də çətindir, Bremen'də nisbətən asan da bilirəm. Yəni, şimal ayətlərində nisbətən asandır. Amma bu, dediyim ki, bu imtihanların hər iki imtihan çox ağır, çətin bir imtihanlar deyil. Ən çətin məsələ, ən vacib məsələ, ən vacib addım daha doğrusu, iş yeri tapmaq, istənilən iş yeri fərq etməz. Bu, real klinikası olsun, universitet klinikası, heç fərq etmədən, hər hansı bir yerdə ən kiçik klinika olsun belə, orada iş tapıb, ondan sonra sənədləri düzəldib imtihana girməkdir. Çünki siz bir yerdən yapışıb tutduqdan sonra, sənədləriniz düzəldikdən sonra istənilən vaxtı o iş yerini dəyişib başqa bir yerə keçə bilərsiniz. Amma mövcud vəziyyətə görə bu koronaviruslarla qədər siz bəlkə xəbəriniz var mı? Universiteti təzə bitirən tələbələr ora FSP imtihanı vermək üçün hansı yolla gedə bilirlər? Yəni bununla bağlı hansı bir yeniliklər var mı? Təəssüf ki, onunla bağlı məndə bir mərhələdən artıq uzun müddət uzaqam. Yəni, çox yəni, praktik olaraq o suala cavab verməyin çətindir. Tamam. Burada başlanğıc büdcətlə bağlı belə bir sual gəlib. Yəni ki, ümumiyyətlə, rezident olmaq üçün başlanğıc büdcət nə qədər olmalıdır? Maliyyə problemləri ilə nə qədər üz-üzə gəlib bir tələbə? Bu, Almaniyada işə başlamağa qədər olan müddətlə bağlıdır. Yəni, bu bir ay da ola bilər, 6 ay da ola bilər, əlayətdən əlayətə dəyişir. Yəni, belə deyək, Almaniya biraz sosial yönümlü ölkə olduğuna görə burada maaşlar, gəlirlər bir-birinə yaxındır və nisbətən daha ucuz qiymətlərə Wohngemeinschaft, yəni qalmağa yataqxana tapıb orada yaşamaq mümkündür, yəni bir ay, üç ay, beş ay. 6 ay yaşamaq mümkündür. Bir çox klinikalar həmçinin özləri bu işə yardımcısı olur, özlərinin xarici həkimlər üçün olan yataqxanası olur. Bir çoxları yeməyi, yəni gündüz, sabah və axşam yeməklərini pulsuz verirlər. Transport biraz baha ola bilər, amma çox da belə böyük bir məbləğ tələb etməz. Yəni, mən gedəndə də əlimdə çox böyük bir maliyyə vəsaitini getməmişdim.
Yəni ən minimaldan götürsək, Wohngemeinschaft'a 200 avro, 250 avro versək, yeməyə təxminən o qədər bir hər halda bir 400, 450, 500 avro aya hesablamaq mümkündür. Doktor, burada